bugün çox vacib bir mövzudan danışacağıq. Azərbaycanda bir çox ailə üçün böyük dəstək olan ünvanlı dövlət sosial yardımı nədir? Kimlər üçün nəzərdə tutulub və müraciət prosesi necə gedir? Gəlin bütün bunları birlikdə sadə dildə aydınlaşdıraq. Bəlkə də ekranda gördüyünüz bu sual elə məhz sizin ailəniz üçün aktualdır. Əgər siz də dövlət dəstəyi axtarışındasınızsa, tam doğru ünvandasınız. Elə isə gəlin bu sistemin detallarını başvuraq. Yaxşı, əvvəla, bu ünvanlı dövlət sosial yardımı, yəni qısaca ÜDS nə deməkdir? Təsəvvür edin ki, bu çətin vəziyyətə düşmüş ailələr üçün dövlətin uzatdığı bir yardım əlidir. Yəni, birbaşa olaraq verilən pul dəstəyidir, bir növ maliyyə təhlükəsizlik kəməri kimi. Bəs yaxşı, bu yardımdan konkret olaraq kimlər faydalana bilər? Gəlin indi ən vacib məsələyə keçək və ailənizin bu yardıma uyğun olub-olmadığını müəyyən edən əsas şərtlərə birlikdə baxaq. Deməli, baxın, bütün məsələnin açarı məhz bu rəqəmdir. 285 manat. Əgər sizin ailənizin ümumi aylıq gəlirini ailə üzvlərinin sayına böləndə adam başına düşən məbləğ 285 manatdan azdırsa, deməli siz ən əsas maliyyə şərtini ödəyirsiniz. Bu, müraciət üçün ilk və ən fundamental addımdır. Ancaq təkcə gəlirin az olması kifayət deyil. Qanunvericilik deyir ki, bu az təminatlılıq vəziyyəti sizin iradənizdən asılı olmayan səbəblərdən yaranmalıdır. Məsələn, ekranda gördüyünüz kimi, ailədə kiminsə əlilliyi olan şəxsə və ya 8 yaşa qədər uşağa baxması, tələbi olması və ya iş yerinin bağlanması səbəbindən işsiz qalması kimi hallar buna əsas verir. Burada bir vacib detal da var. Yardım üçün ailə üzvlərinin sayı hesablanarkən bəzi şəxslər nəzərə alınmır. Məsələn, əskərlikdə olan, həbsdə olan və ya uşaq evində tam dövlət təminatında yaşayan şəxslər ailənin tərkibində sayılmır. Bunu bilmək vacibdir. Yaxşı, bütün bu şərtlər gözünüzü qorxutmasın. Çünki müraciət prosesi əslində çox sadələşdirilib və demək olar ki, tamamilə elektron qaydada həyata keçirilir. Gəlin indi addım-addım necə müraciət etməli olduğuna baxaq. Baxın, bütün proses cəmi 4 sadə addımdan ibarətdir. Əvvəlcə bir ailə nümayəndəsi notariusa gedib ailə tərkibi barədə sənəd alır. Sonra həmin şəxs e-sosial portalına daxil olub onlayn ərizəni doldurur. Bundan sonra sistem avtomatik olaraq 15 iş günü ərzində bütün məlumatları yoxlayır və nəhayət sizə cavab elektron qaydada gəlir. Gördüyünüz kimi, hər şey çox şəffaf və rahatdır. Beləliklə, müraciəti etdiniz, bəs sonra nə olur? Təbii ki, 2 əsas nəticə mümkündür. Ya təsdiq, ya da imtina. Gəlin indi hər iki hala və sizin üzərinizə düşən məsuliyyətlərə nəzər salaq. Müraciətinizin uğurlu olması üçün gəlin, ən çox rast gəlinən imtina səbəblərinə diqqət yetirək. Məsələn, ərizədə yalan məlumat vermək, ailənin adına avtomobil olması və ya əmək qabiliyyətli bir ailə üzvünün təklif olunan işdən əsassız imtina etməsi birbaşa imtina ilə nəticələnəcək. Bunları mütləq nəzərə alın. Yox, əgər hər şey qaydasındadırsa və müraciətiniz təsdiqlənirsə, bunu unutmayın. Yardım sizə 1 il müddətinə təyin edilir. 1 il tamam olandan sonra, əgər hələ də ehtiyacınız varsa, yenidən müraciət etmək hüququnuz var. Ancaq burada sizin üzərinizə çox mühüm bir məsuliyyət düşür. Əgər yardım aldığınız dövrdə ailənizin gəlirində və ya tərkibində hər hansı bir dəyişiklik olarsa, bunu 15 iş günü ərzində mütləq bildirməlisiniz. Əks halda 1 il müddətinə yardım hüququnuzu itirə bilərsiniz. Əslində, bütün bu danışdıqlarımız, bütün bu qaydalar, bu sistemin hamısı bir əsas prinsip üzərində qurulub. Ehtiyacı olan az təminatlı ailələrin sosial müdafiəsini təmin etmək. Məqsəd budur. Sonda isə gəlin belə bir sual üzərində düşünək. Görəsən, bu yardım sadəcə müvəqqəti çətinliyi aradan qaldırmaq üçündür, yoxsa ailələrin ayağa qalxıb uzun müddətli maliyyə sabitliyinə qovuşması üçün bir tramplin, bir başlanğıc ola bilər? Bəlkə də sistemin əsl uğuru məhz bundadır.